Məlik simuliyyatları zamanı ən çox verilən suallar silsiləsindən ən maraqlı və həqiqətən də çox ciddi şəkildə, effektiv şəkildə cavabı ola biləcək suallardan biri də mənim mədəm nə vaxt genişlənəcək? Və ya mənim arıqlamam nə vaxta qədər gedəcək? Mən çox isəm mədəm genişlənərmi? Bundan ötürü mən neyniyim ki, mədəm genişlənməsin? Kimi bu tip suallardır. 1. Əgər əməliyyat texniki olaraq düzgün həyata keçirilibsə, həkim tərəfindən çox ciddi şəkildə mədənin reziksiya səddi və reziksiya xətti stabil, paralel, düz, boru şəkildə reziksiya olunubsa, mədənin fundal hissəsi buraxılmayıbsa, mədənin sol kurus dediyim hissəsinə diqqət olunaraq, orada mədənin dibinin, mədənin fundusunun qalmadığına tam əmin olaraq reziksiya həyata keçirilibsə, bu zaman bu ehtimal çox-çox-çox azdır. Yəni, mədənin təkrar genişlənmə ehtimalı çox-çox azdır ki, belə xəstələrdə ortalama 5 ildən sonra bu hadisələr baş verə bilir. İkinci proseslərdən biri bu zaman xəstənin qidalanmasına və xəstənin əməliyyatdan sonraki dövrdə diqqət edəcəyi bəzi məqamlar var. Bu pasientlər çox xırda tikələrdən az-az və qısa fasilələrlə qida yeməlidirlər və mayələrində bu şəkildə qidalanmalılar, qazlı sular, fast foodlar, yüksək kalori dəyəri, yüksək olan qidalar alınmamalıdır. Bunlar dondurma, mayə şəklində olan içəcəklər, şokolad və ya kremli sintetik yiyəcəklər də bu qidaların içərisində daxildir ki, bunlar yüksək kalori effekti verir və xəstənin sürətli şəkildə acmasına, insulin rezistentliyinin aradan qalxmamasına, qan şəkərinin ciddi şəkildə disbalansına gətirib çıxarır ki, bu xəstələr belə hallarda daha az çəki verirlər və ya istədikləri çəkiyə uyğunlaşa bilmirlər, gedib çata bilmirlər. Üçüncü ən maraqlı məqamlardan biri ondan ibarətdir ki, mütləq və mütləq əməliyyatdan sonra üçlüyürdə xəstələrin diqqət edəcəyi məqamlardan biri də hərəkət rejimidir. Yəni, bir pasiyent evdə otursa belə əməliyyatdan sonra üçlüyürdə arıqlayacaq. Amma nə qədər istədiyi çəkiyə düşə biləcəkmi? Yəni, bu insan hərəkət edərsə, daha sürətli şəkildə öz metabolizmini normallaşdırmalı olacaq və daha sürətli şəkildə metabolizmin normallaşması bu xəstənin nəyinki arıqlamasına, eyni zamanda yanaş gedən xəstəlikləri də çox sürətli şəkildə düzəlməsinə gətirib çıxaracaqdır. Biz buradan bu çıxışımızdan belə qərara gəlirik ki, bəli, əgər burada texniki cəhətdən əməliyyat çox düzgün şəkildə həyata keçərsə, xəstəyə lazım olan əməliyyat hansı əməliyyatın daha effektiv olacağı düzgün seçilib, düzgün tətbiq olunarsa, əməliyyatdan sonraki dövrdə bir briqada komanda olaraq xəstənin yanında olaraq ona lazım olub, lazım olmayacaq şeylər ciddi şəkildə göstərişləri və əks göstərişləri müzakirə edə biləcəksə və ya bilinərsə və pasient həkimin dediklərinə qulaq asaraq əməliyyatdan sonraki xüsusən birinci 6 ayın çox diqqətli şəkildə, kontrollu şəkildə qidalanmasına və hərəkət rejiminə əməl edərsə, bu zaman heç bir problem olmaz və pasient istədiyi çəki gəlib çatar. Problem olduğu hallar qidalanma rejimində kənara çıxmalardır ki, bunlar artıq bayaq saydığım qidaların mütəmadi şəkildə qəbuludur. Hərəkət disbalansının olması az hərəkətlilikdir ki, yəni biz götürsək, tutaq ki, 120 kq 2 dənə çəkiyə malik olan xəstəni əməliyyat elədik, mədə kitim əməliyyatı, sadə bir əməliyyat, mədə kitim əməliyyatı. Pasientin biri aktiv hərəkət edərək normal qidalandı, o birisi də bizim dediyimiz kimi qidalandı, amma aktiv hərəkət eləmədisə, bir öz bədən çəkisinin 40%, digər öz bədən çəkisinin 30% itirmiş olacaqdır. Yəni buna da diqqət eləməliyik, bu zaman qidalanma və hərəkət balansı mədə kitim əməliyyatlarında ən effektiv kilo vermənin və ən effektiv yaxşılaşmanın bariz nümunələrindən biridir.